Yanvarın 1-dən etibarən icbari tibbi sığortanın tətbiq edildiyi rayonlardan biri də Ağsudur. Artıq rayon sakinləri icbari tibbi sığortanın xidmətlərindən rahatlıqla istifadə edə bilərlər. Şimdi mən bugün ürəyimdən narahatçılığım var idi. Gəldim Ağsu rayon xəstəxanasına. Çox sağ olsunlar həkimlərimiz. Şəxsiyyət vərəqəmizi təqdim elədim. Onlar mənə baxdılar, qəbul elədilər. Sakinlər ilk olaraq Ailə Sağlamlıq Mərkəzinə müraciət edirlər. Ailə həkimlərinin müayinəsindən sonra lazım gələrsə ixtisaslı həkimlərə yönləndirilir. Mən də bu günlərin bu səhhətimdə yaranan problemlə əlaqədar, yəni yaxınlaşdım Ağsu rayon mərkəzi xəstəxanasına. Şəxsiyyət vəsiqəmi təqdim etdim, yəni qeydiyyatdan keçdim. Xəstənin vəziyyəti ağır olduqda təcili tibbi yardım şöbəsinin həkimləri tərəfindən dərhal xəstəxanaya gətirilir. Xəstə səhhətindəki problemin ağırlıq dərəcəsinə əsasən yaşıl, sarı, qırmızı və müşahidə otaqlarına yerləşdirilir. Ağsu rayon mərkəzi xəstəxanası publik hüquqi şəxsin baş direktorunun müavini Əli Hüseynov bildirir ki, hər gün xəstəxanada 1000-1200 nəfər sakin qeydiyyatdan keçir. Xəstəxananın bütün kollektivi düzəndirmiş iş rejimdə işləyərək bütün müraciətləri vaxtında qəbul edir və vətəndaşlara yüksək tibbi xidmət göstərirlər. Bu xidmətin yüksəkliyinin bir nailiyyəti artıq bizim xəstəxanamıza özünü göstərir. Böyük ürək əməliyyatı, mitral qapaqların protezləşməsi əməliyyatı üçün tərəfimizdən göndəriş verilmişdir. Bu əməliyyat icra olmuşdur. Əminik ki, gələcəkdə bunlar daha da çox olacaq, əhali tərəfindən daha yüksək qarşılanacaq və əhaliyyə daha yüksək tibbi xidmət göstərəcəkdir. Bildirək ki, icbari tibbi sığortanın xidmətlərindən Ağsuda 85 min nəfər sakin faydalana biləcək. Aqil Əsədov, Nərbin İbrahimova, Ağsu.